Bölgelerde tütün ekinine hazırlık görülür daha çok. Tütün istehsal olunan Şimal-Qərb bölgesinde hazırda şitiller becerilir. Bununla yanaşı, Zaqatala'daki müessisede ötən ilki tütünün emalı prosesi devam edir. Zaqatala rayonunda fəaliyyət göstərən tütün qəbulu məntəqəsində Zaqatala, Balakən, Qax ve Şəki rayonlarından olmaqla ümumilikdə 121 bin kilogramdan artıq quru tütün qəbul edilir ki, hazırda həmin tütünün 80 bin kilogramdan artıq emal olarak satışa göndərilir. Ötən il bu müəssisəyə təhvil verilən tütünün 607 tonu Zaqatalanın payına düşür. Bu qədər məhsul 615 bin 200 hektar sahədən yığılıb. İllik gücü 3300-3600 ton olan müəssisəyə gətirilən quru tütün burada bir neçə mərhələdə emal edilir. Biz burada istehsal vaxtı 5 adda məhsul bırakırıq. Birincisi məsələn bırakırıq, əsas məhsul turist məhsuldur. Bu məhsul, yəni tütün yarpağında olan damarların çıxarılıb, təmiz yarpaq hissəsi qalır. Bundan əlavə formatura ayrılır, formatura, iri formatura, xırda formatura və bu, bizdə bu aparatura, zavodun aparaturası, avadanlıq hamısı xarici avadanlıqlardır və bu avadanlıqlar bizə əl verir ki, bizim buraxdığımız məhsullar beynəlxalq standartlara uyğun gəlsin. Hazırda müəssisədə 60 nəfər çalışır. Onların əksəriyyəti əvvəlcə tütün əkini və qurudulması ilə məşğul olur. Sonra işlərini burada davam etdirirlər. Burada tütünləri çeşidlərə ayırıb, götürdükdən sonra emala göndəririk. May-iyun axırına kimi iş burada davam edir. Ondan sonra işimiz qurtardıqdan sonra təzədən tütün emalı üçün məntəqəyə işə başlayırıq. Bir tərəfdən ötən il istehsal olunan tütün emalı prosesi aparılarkən, digər tərəfdən də tütün əkininə hazırlıq görülür. Tütünçülük sahəsi ilə məşğul olan firmerlərin bir hissəsi tütün qəbulu məntəqəsi tərəfindən yetişdirilən hazır şitil əldə edir. Bir hissəsi isə gördüyümüz bu şəkildə primitiv istixanalar hazırlayaraq toxum yetişdirir və şitil əldə edərək sahələrə köçürürlər. Hər iki halda keyfiyyət dəyişməz olaraq qalır. Şitilə də lazım olan dərman zat vururuq, alaq işlərini eləyirik, suvarırıq. Bir aydan aprelin 12-sinə, 15-sinə də şitil hazır olacaq sahələrə köçürüb xidmətə başlayasıyıq. Tütün qəbulu məntəqələrinin iri istixanalarında da toxumların səpini davam edir. Toxum 45 gün ərzində xüsusi kasetlərin içərisindəki torfda yerləşdiriləcək, sonra şitillər sahələrə köçürüləcək. Bu il Zaqatalada daha çox tütün şitilinə ehtiyac olacaq. Çünki tütün sahələrinin keçən ildəkinə nisbətən 74.800 hektar artırılaraq 700 hektara çatdırılması nəzərdə tutulur. Nigar Davudova, Vüqar Mirzəyev, Orxan Qasımlı və Fəxabalayeva xəbərlər.